Bir gün molla qonşusundan böyük bir qazan borc alır. Qaytaranda içinə bir balaca qazan da qoyur. Qonşu təəccüblə soruşur: "Ay molla, bu nədir?" Molla gülə-gülə: "Mışdılığımı ver, qazanın hamiləymiş, gecə doğdu." Qonşu havayı qazan qazandığına sevinir, heç nə demir. Bir müddət sonra molla yenə o böyük qazanı istəyir. Qonşu sevinə-sevinə verir ki, bəlkə yenə doğar. Amma günlər keçir, həftələr keçir, molladan səs çıxmır. Axırda qonşu dözmür, gəlir mollanın qapısına. "Ay molla, bəs bizim qazan hanı?" Molla qapını açır, üzündə kədərli bir ifadə. "Ay qonşu, başın sağ olsun, sənin qazan rəhmətə yetdi, öldü." Qonşu qışqırır: "Kişi, məni ələ salmısan, dəmir qazan da ölər?" Molla sakitcə cavab verir: "Ay insafsız, qazanın doğduğuna inanırsan, amma öldüyünə inanmırsan?"